ki bu baskaya Allah kanat versin. Peyda ola bir kuş kimi telmanlar olan ya. Peyda ola bir kuş kimi telmanlar olan. Yaxşı deyək bu toyda meyxanə Bir xeyli şair oturmuşuq bu yerdə yan yana Bu valehiller kim dağları tanıqdı hər yana Yaşır tropik zonada leysanlar olan yerdə Yaşır tropik zonada leysanlar olan Pərvizin gözəl qeydidir buyur ziyafətini Əhsən o kəsə yub atmayır amma ibadətini Allah bizə qismət eləyə Məkkə ziyarətini Bir dəfə namaz qılaq müsəlmanlar olan Sizin hamınız abi. Sen bu günleri yaxşı tutup meydan onu. Hazır
Müşfiqo söhbətini çox danışıb xırdalayıb, var elə oğullar öz şəxsiyyətin tapdalayıb. Əvvəlcə ət maşınından keçirib qıymalayıb, bükərəmdən sonra yarpaqda sizin hamınızı. Bükərəmdən sonra yarpaqda sizin hamınızı. Meyxana elə demişəm, boğazımı mən yaşlamışam. Yaxşı söz deyən zaman mən özüm alqışlamışam. Bilənlər bilir sənə təqə qaş təzəcə başlamışam. Pişirəcəm o yüz büzüz yağda sizin hamınızı. Hamınızı. Pişirəcəm yağda o yüz. Hamınızı. Sevirəm hamınızı bir qardaş kimi. Başınıza dönərəm. Zal bizimdir, xalqındır. Yəni ki, imkan yoxdur ona, qurban olaram sizə. Bir də heç kim dağılmasın, xahiş edirəm. Pərvizi sevən insanlar, dost deyən, qardaş deyən oğlanlar oynasınlar. Belə də meyxana kimi yox, yavaş yavaş hamı. Yaşar, ay Allah, Yaşara bax, Yaşar gəl bura. Bey oynasın, gəl bura. Bir də oynamaqla oynanda ortağı xahiş edirəm, ya genişləndirin, ya boşaldın. Bir dənə xahiş edirəm, üzr istəyirəm, qurban olaram sizə, baş üstə dönəm, bilirəm siz də əziyyət çəkirsiniz. Əziz bəlli mahfası bastırın. Allah, gəlin bir meydanı geniş eləyək. Pərviz gəl bura qardaşım, gəl mənim yanıma. Biraz meydanı geniş eləyək də zəhmət olmasa. Gəl bura qardaşım. Diyan, bir dəqiqə, darıxma. Pərviz gəl bura qardaşım. Gəlin bax, elə kim qalıb burada, bir dənə alqışlayaq Pərvizi, zəhmət olmasa. Pərviz, mən sənin toyunda meyxana demədim, inşallah balon toyunda deyərim. Elə səni oynatmaq özü də bir böyük işdir, meyxana deməkdir. Sol söyə gəl. Bir bəy toyunda oynayanda ucuzluq olur. Günün bugünkü günü bizim Pərviz bəyimizə ehtiyacımız var. Əgər Pərvizin atası da buradadırsa, qoy yaxınlaşsın bizə. Oynamırsınız. Gəlin, heç olmasa bir Pərvizin atası onda oynamırsa bir gürültülü alqışlayaq. Bu stolları da biraz yığışdıraq. Biyaq bir yüngül var oynatmışdım Pərvizi. İndi biraz artıq eləyərik. Bəy oynasın. Xan oynasın. Pərviz bəyin sağlığına tosları, yanında olmalıdır indi dostları.
yaxşı, bir dəqiqə deyən onu. Bir dəqiqə deyən, bir dəqiqə. Gəlin bir meydanı geniş eləyək. Hamı oynayır, ortalıq görsəmdir. Bir-bir, iki-iki pərvizlə oynayaq. Oradan da işarə edirlər, yaxşıdır. Bir iki dəqiqə də oynayaq, sonra inşallah mikrofonu dəyişərik. De, pərviz, kes qabağa, bir bağlanacaq mikrofona xod verin də, zahmət olma. Pərviz, sən ortaya gəl, qardaşım, sən gəl ortaya. İndi də bir zahargaha ayaq ver. Bir gürültülü alkışlarla beyimizi yola salaq. Bir yüreğden alkışlayalım Fərviz Bey. Allah mübarek eləsin. Allah xoşbəxt eləsin.